Qrupu Amerika, Minsk qrupunun Amerikalı həmsədri Ceyms Uorlikin Tvitter fəaliyyətinin onun geri çağırılmasına dair bəyanatına əsas verməsi barədə xəbərləri vermişdik. Bəs səfirin sosial şəbəkədə fəaliyyəti sülh danışıqlarına necə təsir edir? Bunu ailəsinin Washington bürosunun rəhbəri Sevinç Osmanqızı növbəti sujetdə araşdırır. Bir şey aydındır. Vəzifə insanı yox, insan vəzifələnməyinədir. Minsk qrupunun əvvəlki həmsədri Məthew Braiser müsahibə kralı idi. Bəzən dövlət departamentinin daxili tələblərinə belə məhəl qoymayan həmsədir, daima jurnalistlərin suallarını cavablandırmağa hazır idi. Ceyms Uorlik müsahibə dəlisi deyil. Bu, onun 5 ay həmsədr işləməsindən sonra Azərbaycanlı jurnalistə verdiyi ilk təkbətək müsahibədir və ona düşmək üçün xeyli ağız açmalı, arxa qapıdan xahiş etməli, dəlillər gətirməli olduq. İlk müsahibəsində səfir bizə tərəflər arasında ünsiyyətin əhəmiyyətindən də danışdı. Tarixlə nə etməli sualının cavabı çətindir. Lakin biz bugündən münaqişənin həllini aparan yolda praktik addımlar atmalıyıq. Bütün ölkələr öz tarixi ilə məşğul olmalıdırlar. Həm Azərbaycan, həm Ermənistanın yaxın keçmişi keşməkeşlidir. Bu məsələlər öz həllini tapmalıdır. Biz də vasitəçilər kimi tərəfləri irəli aparan əməli addımlara həvəsləndiririk. Müsahibədən sonra bizi gözləyən sürpriz səfirin öz Twitter səhifəsində onu anons etməsi oldu. Səfir Uorlik özündən əvvəl heç bir həmsədrin etmədiyini edərək rəsmi şəxs kimi gördüklərini özünün Twitter akkauntunda ictimaiyyətlə bölüşür. Səfir və ya fərdi şəxs olmağınızdan asılı olmayaraq, sosial media sizin karınıza gəlir. Amma əlbəttə ki, diplomatiyada sosial mediadan istifadə limiti də olmalıdır. Bu limit müzakirələrin danışılır masasından kənara çıxarılmamasıdır. Bu baxımdan həmsədrin öz səhifəsində yeniliklərlə bölüşməsi, illər uzunu məxfilik və konfidensiallıqla sığortalanmış danışıqlar mühitinə qismən aşkarlıq gətirmiş olur. Bu yaxınlarda Kəlbəcərə və Laçına səfər edəcəklərini deyir. Əvvəllər biz bilmirdik, istər Amerika həmsədri olsa, onlar planları nədir, qarşıda. Biz ancaq post-faktum xəbərlərdə məlumat alırdıq ki, onlar səfər edirdi. Lakin səfir Uorlikin Twitter fəaliyyəti ona baş ağrısı da gətirməkdədir. Bizimlə özəl söhbətdə həmsədir tweet yazmaqdan ötürü yalnız 140 işarənin olduğundan və bunun məsələlərin dərinliyinə varmaq üçün kifayət etmədiyindən girilənir. Lakin problem həm də odur ki, bugün səfir Uorlikin Twitter akkauntunun istifadəçiləri Azərbaycan və Ermənistan əhalisindən daha çox hadisələri xaricdən izləyən ABŞ diasporudur. Səbəb sadədir. Səfir Azərbaycan və erməni dillərində yox, onların əksəriyyətinin bilmədiyi ingilis dilində paylaşır. Nəticədə bunu istəsə də, istəməsə də həmsədrin səhifəsi sadəcə ABŞ-ın Azərbaycan diasporunu qat-qat üstələyən, yalancı gözyaşları axıdan Amerikanın erməni diasporunun forumu təəssüratını bağışlayır. Səfirin Amerikanın erməni və Azərbaycanlı icmaları ilə təmasları onun öz işidir. Lakin bu, əsas məsələni qətiyyən təsirləndirmir. Münaqişə Ermənistanla Azərbaycan arasındadır. Qərar verən də bu iki dövlətin əhalisi olacaq.